Yuxudan ayılmaq Allahın qüdrətinə və səlsəlatinə dəlailət edən bariz nişanələrindəndir. Bu da ölümdən sonra dirilməyə bənzəyir. Uca Allah Quranda yuxunu ölüm, ondan sonra oyanışı isə dirilmə adlandırmışdır. İslam müsəlmanın yuxudan oyananda riayət etməli olduğu bir sıra ədəb-əhkamlar gətirilmişdir. Bunlar mənəvi nemətlərdən yararlanmaq, sağlam vərdişlər öhdə etmək və ibadət və ya elm üçün Təmiz və pak vaxtları əldə etməyə səhərdən öncə durmağa çalışmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi: "Allahım, ümmətimdən tez oyananlara bərəkət ver." Oyananda ilk ağlınıza gələn, ürəyinizdən keçən və dilinizdə təkrarlanan uca Allahı zikr etmək və onun təkliyini xatırlamaq və peyğəmbərdən sallallahu əleyhi və səlləm yuxudan oyanarkən rivayet olunan dualar olmalıdır. Bu dualardan biri də Hüzeyfədən radiyallahu anhu Gələn hadisdə Peyğəmbər sallallahu əleyhi və səlləm yuxudan ayıldıığı zaman belə deyərdi: Elhamdülillahi <Sessizlik> ləzi əhyanā bədəmā əmātnā və iləyhin nüşur. Oyandıqdan sonra dəstəmaz alıb namaz qılmağa tələsin. Tənbəllikdən və havanın soyuq olmasını bəhanə gətirməkdən, yorğun və ya yuxulu kimi göstərməkdən çəkinin. Çünki bütün bunların hamısı şeytanın bəzədiyi batil hisslərdir. O, ruhu pisliyə sürükləmək üçün çalışır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: Sizlərdən biri yattığı zaman şeytan onun boynunun arтына 3 düyün vurur. Və hər düyün vurduqca gecə uzundur, yat deyir. Əgər o kimsə oyanıb Allahı zikr etsə, düyünlərdən biri açılar. Dəstəməz alsa, ikinci açılar. Namaz qılsa, üçüncü açılar. Vəbəlikdə o adam səhər gümrah, əhval-ruhiyyəsi yaxşı olduğu halda yuxudan oyanır. Əks halda isə o əhval-ruhiyyəsi çox pis, özü də əzgin halda yuxudan oyanar alani namaza yumşaq və mülayim şəkildə qaldırmağa həris olmaq. Həmçinin onlara namazın yuxudan daha xeyirli olduğunu xatırlatmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Allah o kəsə rəhmətsin ki, gecə durar, namaz qılar və həyat yoldaşını da oyandırar." Peyğəmbər sallallahu əleyhi və səlləm yattığı zaman misvak başının yanında olardı. Yuxudan oyandıqda isə ilk əməli misvak olardı. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Misvak ağzın təmizliyi və Rəbbim razılığıdır."